İliştik dünyanın dar boğazına. Harası dayazdır, harası dərin. Sevdiğim gözəli yadlar apardı, sevdiğim taleyin yarası dərin. Qaraçı oxundu qara yazıma, bir addım irəli, iki addım geri. Vətən ateşinin həsrət nəğməsi, arazı sızladar duz basan yeri. Qurbani dirildi diri dağında, bir pəri hay gözdü, pərisi yandı. Aşirin saralan yaxşılarında dünyanın ölüsü, dirisi yandı. Dilgəmi salındı ruhun səsinə, dilgəmin dilgəmi diri qəm etdi. Qəlbin simlərində sirlər alışdı, hər kəsin içini bir dilgəm etdi. Könül haray çəkdi kərəm ahına, bağrımın başında yar yanıq yanıq. Üz tutdu meşkimlə haq dərgahına, onun nəzərində ancaq bir anıq. Dəli fəryatların sorağındayam, ciyərim fışqırar nalələrində. Ay vətən, adını yazdım dəftərə, qəlbin bağrı yanıq lalələrində.